artıq bunu bütün ölkə və dünya ictimaiyyəti gördü ki, Azərbaycan Xalq Cəbhəsi Partiyasının sədri Əli Kərimdir. Uzun illər ona qarşı müxtəlif ittihamlar olsa da, sonunda Şəhidlər Xiyabanına qərənfil qoymaq istədiyinə görə həbs olundu, saxlanıldı. Yəni bunun özü artıq bir absurdun, bir rəzalətin, bir rüsvayçılığın göstəricisidir. Ondan sonra amma bizə demək artıq demək iki qadır ki, heç bir dəqiq məlumat verilmir. Bu adamın harda olduğu, bağlıda, bu adama qarşı çobotluq olub yoxsa olmayıb və s. Biz sırağa gün gecə saat 2-yə qədər polis idarəsinin qarşısında olsaq, bizə heç bir məlumat verilmir. Bu gün əldə etdiyimiz məlumata görə Əli bəy bir neçə saatdan sonra və yaxud ola bilər indilərdə məhkəmə qarşısına çıxarılacaq. Əldə etdiyimiz digər məlumat ondan ibarətdir ki, ona qarşı iki ittiham irəli sürülübdür. İndi biz bura hamımız yığışmışıq, Əli bəy məhkəməsini gözləyirik və mən polis rəhbərliyinə də fikrimi çatdırdım ki, biz burada parkın içərisində gözləyəcəyik və heç kim bizə müdaxilə eləməsin. Bu bizim təbii haqqımızdır və biz nə olursa olsun burada durub məhkəməni gözləyəcəyik. İndi məhkəmənin nəticəsini gözləyirik və o məhkəmənin nəticəsinə uyğun olaraq da növbəti addımlarımızı planlaşdıracağıq. Həbs olunanlara qarşı hər hansı bir təzyiq? Valla o birinci saxlanma günündə bir neçə dəfə idarəyə demək təcili yardım maşını gəldi. Məlum oldu ki, bir neçə nəfərə demək xəsarət yetirilibdi. Amma Əli bəyə qarşı, Cəmil bəyə qarşı və digər bizim həbsdə olan, içəridə olanlara, dostlarımıza qarşı hər hansı bir açıq kobudluğun olduğuna bağlı heç bir məlumatımız yoxdur. Yəni çox ehtimal eləyirik ki, belə bir şey olmayıbdır. Paşda olmasın.